Bütün hallarda bizim bir müraciətimiz olmalıdır. İcazə verirsə, sizin adınızdan tamaşaçılarımıza müraciət edək ki, bu ağır günlərdə, ölkəmizin vətən müharibəsində olduğu gündə hamımız cəbhədə olmaq istəyirik. Bizim cəbhəmiz birincisi sağlam qalmaqdır. Çünki koronavirus çox ciddi bir xəstəlikdir, hələ onun dərmanı yoxdur və biz bu xəstəliyə düçar olsaq, ətrafdakıları da yoluxdursaq, həkimlərimiz üçün ikinci cəbhə açmış olaraq. Bunu eləməyək. Birinci, bax, bu gigiyenik qaydalara əməl eləyək, sosial məsafəni saxlayaq. Bu elə bizim ən böyük vətəndaşlıq borcumuzdur. İkincisi, emosiyalara qapılmayaq, yanlış informasiyaları ötürməyək, dəqiqləşməmiş məlumatların ümumiyyətlə çalışaq müzakirə belə eləməyək. Çünki müzakirə edəndə, əks fikir söyləyəndə də belə o tirajlanır. Bu, sosial şəbəkələrin alqoritmidir. Susaq, fikir verməyək. Bizim rəsmi mənbələrimiz dərhal reaksiya verir və hər bir suala cavab verir. Və nəhayət, ən əsas və düşünürəm ki, hər birimiz üçün vacib olan məsələ bilirsiniz nədir? Kifayət qədər səbirli, məntiqli və ağıllı olmağın vaxtıdır. Biz buna qadirik, biz zaten belə millətik, biz belə bir xalqıq. Bugün Azərbaycan hər biri, hər bir vətəndaşı Qarabağlıdır. Bugün hər birimiz Qarabağlıyıq. Bugün regional mənsubiyyətimizdən asılı olmayaraq, dinimizdən, dilimizdən, milli mənsubiyyətimizdən asılı olmayaraq, Azərbaycan vətəndaşlarının hər biri Qarabağlıdır. Qarabağ da bizimdir. Qarabağda, Azərbaycanda. Bəli.